ailəsinə zəng vurub, şəhid Oruc Sultanovun ailəsinin yaşadığı evin yerini soruşduq. Qarşımıza çıxan icra nümayəndəsi, yəqin valideynləri ilə söhbət edəcəksiz soruşdu. Əlbəttə, anası, atası, sonra da kimi məsləhət bilərlərsə, cavab verdim. Elə isə yolumuzu kəndin qəbrəstanlığından salaq. Şəhidin anası Allahın verdiyi elə gün yoxdur ki, orada olmasın. Elə gün olur ki, yazıq iki dəfə baş çəkir məzarlığa, deyib maşını yol üstündəki kəndin qəbrəstanlığına sürdü. Maşından düşər düşməz məzarlıqdan yanğılı bir ağı səsi ruhumu sarsıtdı. Əzizim, yarasızlar, yar dəyər yarasızlar, yaralının halından nə anlar yarasızlar. Əzizim, anan ağlar, zülfülərin sanar ağlar, baxar məzar daşına, saçların yolar ağlar. Qara mərmər daşdan boylanan oğlunu oxşaya-oxşaya laylay çalırdı ana. Ruhumu cismimdən alan bu ağının yanğısında nələr yox idi. Toy toğlusu mıxda, xonçaları sandıqda, nişanlısı qonşuluqda qalan bir nakam oğlun niskili, ağlamaqdan gözlərinin qarası bozarmış ananın naləsi, dərddən beli bükülmüş atanın ahı, fəryadı göyərmişdi bu ağı da. İşığını söndürənlərmi, ocağını qaraldanlarmı, bax-baxçasını solduranımı qarğıyırdı ana. İçimdən qarış dolu bir ağı keçdi. Əcəl gəldiyin yerdə, gəlib çaldığın yerdə, düşmən əlin qurusun, nişan aldığın yerdə.